Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda həbsxanada olan meyxanaçı Rəşad Dağlı övladları ilə görüşüb. Axşam az xəbər verir ki, bu haqda onun oğlu Yusifə aid olan Instagram səhifəsində yazılıb. İfaçının qızının fotosu yerləşdirilərək onun atası ilə görüşdə ağladığı qeyd edilib. Betul atası ilə görüşdən sonra nəzarətçilərə nə olar, qoyun atam mənimlə evə getsin, atamı buraxın, nə olar sözlərini deyib. Bizləri də ağlatdı, deyə paylaşımda qeyd edilib. Qeyd edək ki, tanınmış meyxanaçı Rəşad Dağlı, qonşusu İskəndər Mehdiyevi qətlə yetirməkdə təqsirləndirilir. Qətl hadisəsi noyabrın 9-u saat 5 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1984-cü il təvəllüdlü Rəşad Əmirov tanışı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.